ki, bax bura cavan bir gəlinin evidir. 3 uşaq doğulmuş, saxlayıb burada. 2 oğlan uşağı, 15 yaşı var oğlanın birinin, 13 yaşı birinin deyir. Bax 8 yaşlı qız uşağıdır, prezidentin ev istədiyindir. Bax buna heç nə vermirlər qıza. Deyir, get harada qalırsan qal, sənət çıxart, deyir, çertiyocum var, çertiyocu da JEK təsdiqləyib ki, 2003-cü ildə ki, bura yaşayış evidir, qala bilərsən. Bax, qat çəkilib, qatçı ora qat çəkilib, qaxayış eləm qazı götürür. Çəkəl, çəkəl. Yəni, işıq sayğacı qoyulub. Bax, burada hamam var, ariston var, yaşayış var, televizor var, yaşamaq evi nə olar? Bax, bu hündürlüyü də budur, bax, polun altında çıxarsan, bir 10 santda polun altındadır. 10, bax, pollu pataloqlu evdir. Buranı ev saymadılar. Dedim, yarım zirzəmidir, Cavanşir müəllim, heç olmasa yarım zirzəminin pulunu verin. Mənim uşağım çöldə qalmasın, heç olmasa ən azı uşağa hörmət eləyin, uşağa. Üç uşaqdır, başsız qadındır, cavan gəlindir, bu hara geçsin. Bu, belə kişilikdən mi olar? Elə yalvardım. Ağladım ki, hamız bütün kişilərdən xahiş elədim ki, kim bura yığılanlar, hamısı lal oturublar, deyirəm, xahiş eləm, danışın. Hörmətli Kanal 1 internet televiziyasının izləyiciləri və Azərbaycan xalqı, bizim kanal artıq 2 aydır ki, maliyyəsi şəkildə efirini davam etdirir. Bugünə kimi demək olar ki, siyasi səhnədən uzaq olaraq, yalnız Azərbaycan vətəndaşlarının problemini çəkərək ictimailəşdirmişik və bir neçə şəxsin də probleminin həllində müsbət rəyləyiş əldə etmişik. İndiyə kimi siyasətçilərin hər hansı bir dövlət orqanının bizlərə göndərdiyi təklifə hə deməmişik və yalnız uca Azərbaycan xalqının yanında olmuşuq və bugündən sonra da sizlərin yanında olacaq. Lakin haqqı pozulmuş Azərbaycan insanının yanına gedib onun problemini işıqlandıra bilmirik. Buna səbəb isə kanalın maliyyəsinin olmamasıdır ki, bu da artıq bizi çıxılmaz vəziyyətə salıb və hər gündə salmaqda davam edir. Sizlərdən xahiş edirik ki, iyanə olaraq bizim kanala yardım edin. Haqqı pozulmuş, hüquqları əlindən alınmış insanların yanında ola bilək. Çox təəssüf ki, ölkədə demək olar ki, dövlət kanallarının hamısı xalqın yanında deyil. İnternet televiziyaların proqramlarının 80% siyasi fəaliyyətlə məşğuldur və belə olan halda demək olar ki, yalnız xalqın içində olan, xalqla birbaşa təmasda olan Kanal 1 internet televiziyasının yaşamasına yardım edin. Yardımın böyük kiçiyi olmur. Əziz xalqımız, bizimlə olduğunuza görə hər birinizə təşəkkürümüzü bildiririk. Danışım, maddiyə cibimdən verim. Dedim, ay qardaş, mən sənin cibinə girməmişim, cibini nə edirəm, mən dövlətin pulunu istəyirəm. Gözümüzü tikdiyimiz neçə ildir yaşamışam, gözümü timişəm ki, burdan çıxanda ev alıb. Mənim də balalarım, nəvələrim işıqlı evlərdə yaşayacaq, geniş evlərdə yaşayacaq, mənim də qızım bir ağ gün görəcək. Bu xosmaq, o qız var, indi bayaq prezidentdən ev istəyən qız. O asma xəstəliyi tapıb, burada bronxları xəstədir. İkinci qardaşı onkoloji xəstədir. Üç kişi bax burada yatmaqdan bu sıfatda yaşayıblar bunlar burada. İndi mən üç uşaqdır, 15 yaşında oğlandır. Deyir ayana, bə biz çöldə mi qalacaq? İndi hazırlığa gedirdi, bizə prezident ev verməyəcək. Dedim, oğlum, gedib prezidentin iqamətgahının qabağında birinci təbaratını çadır qurub yatarsınız. Deyinəm, bax, bizi belə elədirlər, prezidentin xəbəri yoxdur, valla xəbəri yoxdur, elə oğlan deyil. O uşaqları hörmət eləyəndir, Mehriban xanım uşaqları sevəndir. Xayiş edirəm, mənim balalarıma, balalarımın səsinə səs versin, ayın 12-sində telegrama vurub qızım. Mehriban xanıma, cənab prezidentə telegrama vurubdu ki, mənə köməkliyə eləyin, cavan gəlinlə, üç balamla çöldə qalmayım. Mənə haqsızlıq oldu. Onun cavabı gəlir ki, yuxarı ki, evin pulunu anan aldı, sən ananla get, mən öz aləmlə gedirəm, bə bu kimlə gezsin? Bə bu da oğlum, haqsızlıqdır budur. Yaşaya bilmirik, dözə bilmirəm, heç dözə bilmirəm, intihar eləmək istəyir uşağım. Deyirəm, ay qızım, niyə deyir ayana, bizim devlətimiz ağ, yaxşı devlətdir. Niyə belə bu insanlara belə voliya veriblər, niyə? Ya neyim, eləmədilər, heç nə eləmədilər oğlum, heç nə eləmədilər. Mən nə cür eləyim, Allaha xoş gəlsin, bən deyə xoş gəlsin, şikayət eləmək, mən, o deyir, su meymunun boğazına çıxan dəyə, balasının əyağının altına, o dərəcəyə çatmışım, bıçaq sümüyə dirənir. Adı sıradır nəyiniz? Nübar Kərimova. Əslən görüm boydana, mənim bayrağımı da çəkin yuxarıdan oğlum, mən vətən sevən adamam.
Mənim torpağım azad olanda mən ora bayraq vurmuşam. 15-ci ildən o evimin üstündə bayraq dalğalanır. Mən Lələtəpə düyü yüksəliyinə, mənim Tapqaraqoyunlu kəndim alınanda mən ora bayraq vurdum ki, mənim kəndim azad oldu erməni işğalından. Qurban olun prezidentimə, qurban olun Mehriban xanıma, mənim qızımı balalarını nəzərə alsın. Uşaqları ev versin, necə olmasa bir otaqlı ev versin, bunlar çöldə qalmasın. Mən darxayın ölüm, oğlum 51-ci dəvəllüdəm, 67 yaşım var. Qılcalarım turumdu, təzikladı ama gecə yatamıram. Biz çox təkir olduq kəmisiyədə. Çox, uşağım ağladı, mən ağladım. Heç kəs bizi nəzərə almadı. Heç kəs mənimlə gözyaşlarım, nə qızımın. Dedi, çıxın, gedin. Biz sizə cibimizdən pul verəsi döyülük. Qovdular, zorla mənə qol, şantajla mənə qol çəydirdilər. Yemək yeməyə verəcəm, səni qol çəyməsən. Çıx, ged. Və salam, qolumuzdan tuturlar, çıxartdılar bizi. Ayrı yolum yoxdur oğlum, neyiniyim? Bir dənə göydə Allaha, bir də yerdə prezidentimə güvənirəm. Sizin kimi mediyyətçilərinə güvənirəm. Çox sağ olun ki, məni eşidib gəldiniz. Təşəkkür edirəm hər birinizə, qurban olum sizə.